Ramazanın fəziləti haqqında hədislər oxuduq, ayələr oxuduq. Və Ramazanın yaxın olduğunu da yəni bilirik, Ramazan artıq yaxınlaşır. Yaxşı, bəs bu Ramazana necə hazırlaşmaq lazımdır? Yəni necə qarşılaşmaq lazımdır? Yəni burada bir neçə belə deyək ki, şeylər var, başlıqlar var Ramazana hazırlaşmaq üçün. Onlardan birincisi odur ki, tövbə eləmək. Sadiq bir tövbə eləmək. Yəni insan şübhəsiz ki, tövbə hər bir zaman, Allahdan bağışlanma diləmək hər bir zaman yəni mətlubdur, tələb olunandır. Amma bu Ramazan qabağı, xeyir mövsümünə girməmişdən qabaq tövbə eləmək, Allahdan bağışlanma diləmək yəni daha önəmlidir. Ki, yəni insan hətta Ramazanda ona əngəl olacaq günahlarla girməsin. Onun savab qazanmasına, mükafatları əldə etməsinə əngəl olacaq günahlarla girməsin, qəlb rahatlığı ilə. Qəlb rahatlığı ilə girsin. Salamat bir qəlblə girsin. Necə ki Allah Subhanahu wa Taala buyurur ki, Nur surəsi 31-ci ayədə "Və tubu ilallahi cəmiən eyyuhal mu'minun la'allakum tuflihun." Ey iman gətirənlər, hamınız Allah'a tövbə edin ki, bəlkə nicat tapasınız. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ey insanlar deyir, tövbə edin. Həqiqətən mən deyir, bir gündə 100 dəfə tövbə edirəm. Bax, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ey insanlar tövbə edin. Sonra deyir ki, yəni mən gündə 100 dəfə tövbə edirəm. Yəni bizi tövbə eləməyə çağırır. Sonra deyir ki, bax, mən gündə 100 dəfə tövbə edirəm. Yəni Allahın Peyğəmbəri. Günahlarını bağışlayıb, Allah'ın Peyğəmbərinin günahlarını Allah bağışlayıb. Keçmiş və gələcək və masumdur. Allah tərəfindən qorunur. Və bununla belə Peyğəmbər sallallahu aleyhi ve sellem gündə 100 dəfə deyir, tövbə edirəm. Bu nə deməkdir? Yəni biz daha çox tövbəyə həris olmalıyıq. Biz daha çox tövbəyə həris olmalıyıq, Allahdan bağışlanma diləməliyik. Çünki bizim çoxlu günahlarımız var. Və Ramazana girmədən də öncə bax, tövbələri daha çox altmaq lazımdır. Əgər məsəl üçün kimlərinsə haqqına girmisənsə halallaşmaq lazımdır. Kimisə məsəl incitmisənsə ondan halallıq almaq lazımdır. Gəl, yəni salamat qəlblə. Qəlbində ağrı, acı, yəni həmin o günahların ağrısı, acısı olur, qardaşlar. Yəni günahlar elə bir şeydir ki, insanın qəlbini sıxır. Necə ki, başqa bir hədisdə gəlir ki, Adəm oğlu hər bir günah işlədikdə onun qəlbinə qara bir nöqtə düşür. Və o günahlar çoxaldıqca o nöqtələr çoxalır, çoxalır, hətta qəlbi bürüyür, möhürlüyür. Və bu da qəlbə ağrı acı verir. İbadətlərdən, itayətlərdən insan ləzzət ala bilmir. Onun üçün nə etməlisən? Sən o qəlbini paklaşdırmalısan, təmizləməlisən ki, Ramazan ayının o fəzilətindən, bərəkətindən istifadə edə biləsən. Və ona görə hələ ki fürsət var, Ramazana hələ var, çoxlu tövbə eləmək, istiğfar eləmək, bağışlanma diləmək lazımdır Allah Subhanahu Taala'dan. Və ikincisi duadır, qardaşlar. İkincisi, Ramazanı qarşılayarkən çoxlu dua etməkdir. Birincisi, sələflərdən yəni, gəldiyi kimi onlar deyir, 6 ay, Ramazanın 6 ayı qalanda dua eləyərdilər ki, 6 ay ərzində Allahım bizi Ramazana yetişdir. İstəyərdilər ki, Ramazana yetişsinlər. Yəni, çünki onlar bu ayın nə qədər fəzilətli olduğunu, nə qədər bərəkətli olduğunu bilirlər. Ona görə istəyirlər ki, çatsınlar həmən aya. Və sonra Ramazan orucunu tutandan sonra deyir, 5 ayda deyir, davamlı dua eləyərdilər ki, Allah onların oruçlarını qəbul etsin. Onların oruçlarını qəbul etsin. Ona görə nə etmək lazımdır? Dua etmək lazımdır ki, Allah subhanahu teala bizləri Ramazana yetişdirsin. Və həmçinin Ramazanda xeyir əməllərə, salih əməllərə, itaətlərə müvəffəq olmaq üçün də dua eləmək lazımdır. Ki Allah subhanahu teala bizi oruçla yanaşı, həm birincisi ən mühümü olan oruçdur ki, oruçlarımızı kamil və gözəl bir şəkildə tuta bilək. Bunun üçün Allaha dua eləmək lazımdır. Və daha sonra oruclarımızın, itaətlərimizin qəbul olması üçün də Allaha dua etmək lazımdır. Yəni dua nədir? Müminin silahıdır. Hər zaman onu özündən aralı tutmamalıdır. Daim dua eləməlidir, Allahdan istəməlidir. Yəni Ramazana Allahın bizi çatdırması üçün çoxlu dua etməliyik. Və Ramazanda da itayətlərə müvəffəq olmaq. Yəni o qədər insan var ki, Ramazana girir, elə də çıxır. Heç bir dəyişiklik olmur. Və yaxud da ki, heç hiss eləmir Ramazan. Və ya daha pis halda çıxır. Ramazana girir, daha pis halda çıxır. Ona görə müvəffəqiyyət Allahdandır. Allahdan istəmək lazımdır ki, bizi birincisi Allah Subhanahu Taala nəsib etsin Ramazana çataq. Ondan sonra Ramazanın xeyrindən, bərəkətindən Allah Subhanahu Taala bizi məhrum eləməsin. İbadətlərimizi eləyək, oruclarımızı tutaq, namazlarımızı qılaq.
olaq və daha sonra Allah Subhanahu taala istəməli ki, bizim əməllərimizi qəbul etsin. Və həmçinin üçüncüsü Ramazanın gəlməsinə görə sevinmək. Ramazanın gəlməyinə görə sevinmək lazımdır. Çünki xeyir bir mövsümüdür, əzəmətli xeyir mövsümüdür. Bir müsəlman üçün Ramazan nədir? Xeyir və bərəkətdir. Ona görə insan bu cür xeyir mövsümünün ona gəlməsinə görə sevinməlidir. Bir şey ki, həmən ayda bütün cənnətin qapıları açılır, rəhmət qapıları açılır, yəni cəhənnəmin qapıları bağlanır və həmçinin bu Quran ayıdır. Yəni buna görə sevinməlidir bir müsəlman. Necə ki Allah Subhanahu wa Taala Quran-ı Kerimdə buyurur ki: "Qul bi fadlillahi wa bi rahmatihi fa bi zalika falyafrahu huwa khayrun mimma yajma'un." De, bunlar Allahın lütfü və mərhəməti sayəsindədir. Qoy onlar buna sevinsinlər. Bu ki onların yığdıqlarından daha xeyirlidir. Yunus surəsi 58-ci ayə. Allah Subhanahu wa Taala da yəni Allahın lütfü və mərhəmətinə görə sevinməyi bizlərə nə edir? Əmr edir. Yəni ki, deyir ki, yəni bu Allahın lütfü və mərhəməti sayəsindədir. Qoy onlar buna sevinsinlər. Qoy onlar buna sevinsinlər. Yəni bütün lütflərə, mərhəmətlərə bu yəni aiddir. Yəni Ramazan da Allah Subhanahu wa Taala müsəlmanlara bir lütfüdür, bir mərhəmətidir, düzdürmü? İtaət mövsümüdür. Ona görə sevinməliyik biz ki, bizə Allah Subhanahu wa Taala bu cür yəni gözəl bir mövsümü bəxş eləyib. Yəni mömin buna görə ancaq sevinə bilər yəni. Yəni dördüncüsü isə yəni insanın keçən Ramazandan qalan oruçlarından əgər qəzası varsa, ondan yəni qəzasını yerinə yetirməsidir. Yəni ola bilər də məsəl üçün kimsə xəstə olub, səfərdə olub, nəticəsə məsəl üçün oruclarından qəzaları var. Və bunlardan mütləq bu Ramazana, yəni Ramazana yetişənə qədər o qəzalarını mütləq insan nə etməlidir? Yerinə yetirməlidir və qəza ilə Ramazana girməli deyil. Çünki bu haqda hətta Ayşə anamızdan hədis gəlir ki, mən deyir, kənə yəkunu aleyyə savm min Ramazan, fəmə əstatiyu ən əqdiyəhu illə fi Şəban. Mənim deyir, Ramazandan deyir, qəzalarım olurdu. Mən deyir, onu ancaq Şabanda deyir, qəzasını eləyə bilirdim. Yəni, başqa bir hədisdə gəlir ki, bu bir Peyğəmbər sallallahu aleyhi ve sellem məkanına görə idi. Yəni, Peyğəmbər sallallahu aleyhi ve selləmə görə, yəni, məsələn, hər hansı bir qəzası olanda tuta bilmirdi, məsəl üçün, qəza oruçlarını və deyir, gətirib Şabanda tuturdum, deyir. Ayşə anamızdan gəlir. Bu da nədir? Ayşə anamızın yəni Ramazan oruçlarına olan yəni diqqətinə görə idi ki, yəni hətta qəzası qalıbsa mütləq tuturdu. Digər Ramazana çatdırmırdı. Yəni digər Ramazana, yəni yeni Ramazanın gələnə kimi mütləq tutub qəzalarını qurtarırdı. Yəni Şaban ayında biz Şaban ayının sonlandayıq da. Şabandan sonra Ramazan gəlir. Yəni Şaban ayında qurtarırdı. Yəni qəzası varsa mütləq Şaban ayında tuturdu. Ona görə yəni istər qadınlar olsun, istər kişilər olsun, fərqi yoxdur. Kiminsə qəzası varsa çalışıb yəni Ramazana kimi bunlardan qurtulmalıdır. Və 5-ci hazırlıq üçün faydalardan biri odur ki, yəni insan elmini artırmalıdır. Orucun əhkamları, orucun məsəl üçün qaydası, orucu pozan şeylər, fəzilətini aşağı salan şeylər və s. Yəni öyrənməlidir ki, hətta orucu kamil bir şəkildə tuta bilsin. Düzdürmü? Yəni bilmədən necə əməl edəcəksən? Yəni oruc haqqında, yəni Ramazan gəlir, sən oruc tutasan. Orucun əhkamlarını, şərtlərini, vacibatlarını, müstəhəblərini və s. öyrənməlisən. Yəni bu da nədir? Ramazana hazırlaşmaqdandır. Və həmçinin insan çalışmalıdır ki, Ramazanda özünü çox məşğul etməsin. Yəni çox böyük işlərə girişməsin. Məsəl üçün, əgər məsəl üçün nəsə bir işlər planlamısansa, çalış onu Ramazana salma. Ramazandan sonraya sal ki, Ramazanda çalış özünü daha çox ibadətlərə, daha çox yəni Quran qiraətinə, zikrə, bu şeylərə daha çox meyl elə. Əlində olan işləri də məsəl üçün çalış ki, yəni yüngülvari formada, yəni o şeylər ki, sən mütləq o işləri görməlisən, gör o işləri, amma böyük işlərə girişmə. Böyük işlərə girişmə. Yəni səni yəni Ramazanda belə deyək ki, daha çox məşğul edəcək işlərdən, yəni çalış uzaq. Yəni bir aydır da, daha sonraya yəni təxirə sala bilərsən. Hər hansı məsəl üçün bir səni məşğul edəcək bir işin varsa. Və həmçinin 7-ci, yəni ev əhlinə vaxt ayırmaq. Zövcəyə, uşaqlara, anaya, ataya,
qardaşa, bacıya, yəni kimin evində, yəni öz kim hansı əhli ilə qalırsa, məsələn, elə adam var ki, atası ilə anası ilə qalır. Elə adam var ki, məsəl üçün bütün ailə üzvləri onunla bərabərdir, məsələn. Çalışsın onlara vaxt ayırsın. Onların məsəl üçün oruclarından maraqlansın. Məsələn, balacalar tutaq ki, maraqlansın, onları oruclara həvəsləndirsin. Çünki nəticədə onlar da bir gün tam mükəlləf olacaqlar. Yavaş-yavaş onları da oruclara yəni həvəsləndirsin. Və təzə mükəlləf olmuşlar varsa, məsələn, onların əməllərinə nəzarət etsin. Namazlarını vaxtı-vaxtına qılırlarmı? Yəni oruclarını vaxtı-vaxtına tuturlarmı? Doğru düzgün bir şəkildə yerinə yetirirlərmi? Yəni bunlarla maraqlansın daha çox yəni vaxta. Şübhəsiz ki, yəni, bir müsəlmanın üzərinə olsa da bu vacibdir. Yəni öz ailəsi ilə maraqlanması, uşaq övladları. Yəni Ramazanda bunu daha da çox alsın. Daha da çox alsın. Və 8-ci yəni bəzi kitablar məsəl üçün şübhəsiz ki, ən birinci Qurani-Kərim. Qurani-Kərimə çalışsın ki, yəni özünün qarşısında hədəf qoysun məsəl üçün ki, məsəl ən azı bir dəfə xətm eləməyə məsəl üçün şey eləsin. Düzdür, bu şərt deyil. Sadəcə yəni fəzilətdir də. Yəni Qurani-Kərimi məsəl üçün nə qədər çox oxusan Ramazan ayında sənin üçün o qədər böyük fəzilət var. Ona görə çalışsın ki, özünün qarşısında bir məqsəd qoysun. Çünki hər hansı bir məqsəd qoyanda ona çatmaq daha rahat olur. İnsan daha çox çalışır. Və yaxud da digər faydalı məsəl üçün kitablar oxuyur. Məsəl üçün orucun əhkamları haqqında, hər hansı bir fikri məsələləri məsəl üçün dərslərə dinləyə bilər və s. Ki, hətta yəni neynəsin, orucunu və ibadətini daha da kamil bir şəkildə edə bilsin. Və həmçinin Şabanda oruçları tutmaq, Şaban oruçlarını tutmaq. İndi düzdür, biz Şaban artıq sonuna yaxınlaşırıq. Peyğəmbər sallallahu əleyhi və səlləm Şaban ayında çoxlu oruç tutardı. Necə ki Ayşə namazdan gəlir ki, "Kəna Rasulullah sallallahu əleyhi və səlləm yasumu hatta naqulu la yuftir və yuftiru hatta naqulu la yasum." Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, o qədər oruç tutardı ki, biz deyərdik ki, daha orucunu açmayacaq. Və o qədər deyir, orucunu açardı ki, yəni oruç tutmazdı ki, bəzi günlərdə deyərdi ki, daha oruç tutmayacaq. Fə mə raitu Rasulullah sallallahu əleyhi və səlləm istəkmələ siyamə şəhrin illə Ramazan. Mən deyir, Peyğəmbər sallallahu əleyhi və səlləmi Ramazandan başqa hansısa bir ay kamil bir şəkildə oruç tutduğunu görmədim. Yəni kamil ayın əvvəlindən sonuna qədər ancaq Ramazan ayında oruç tutub. Və mə raitu əksərə siyamən minhu fi Şəbən. Və həmçinin digər aylarda da Şaban qədər çox oruç tutduğunu başqa aylarda görmədim. Yəni kamil bir şəkildə ancaq Ramazanı tutub və Ramazandan başqa aylarda isə ən çox orucu Şaban ayında tutub. Peyğəmbər sallallahu əleyhi və səlləm Şaban ayının çoxunu orucda keçirərdi. Bunlar Buxari və Müslim rivayet eləyir. Və həmçinin Usamə ibn Zeyddən radiyallahu anhdan gəlir ki, deyir ki, "Ya Rasulullah." Deyir ki, "Ey Allahın elçisi, Ləm əraq təsumu şəhran minəşşuhuri mə təsumu min Şəbən." Ey Allahın elçisi deyir, mən sən deyir, başqa aylarda Şabandayı qədər oruç tutuğu görmürəm deyir. Yəni Şabanı daha çox oruç tutursan, başqa aylarda isə bu qədər tutmursan. Qal, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "Zəlikə şəhrun yəğfülün nəsu ənhu beynə Rəcəbin və Ramazan." Bu deyir, insanların Ramazanla Rəcəb arasında qafil qaldıqları bir aydır. Yəni birinci Rəcəb gəlir, sonra Şaban gəlir, sonra Ramazan gəlir. Deyir, bu Şaban ayı Rəcəblə Ramazanın arasında insanların qafil qaldığı bir aydır deyir. Yəni onun haqqında məlumatları azdır. Wa huwa shahrun turfa'u fihi al-a'malu ila rabbil alamin. Bu deyir elə bir aydır ki, Şaban ayı. Həmin ayda qulların əməlləri aləmləri Rəbbi Allaha qaldırılır. Şaban ayında qulların əməlləri aləmlərin Rəbbi olan Allaha qaldırılır. Fə uhibbu ən yurfa əməli və ənə saim. Mən də deyir, əməllərim Allaha qaldırıldığı zaman oruçda olmağı sevirəm. İstəyirəm ki, oruçda olum. Bu hədis də Nəsəidə gəlir və Şeyx Albani Sahih Nəsəidə həsənləşdirib. Yəni, həsən olduğunu deyib. Yəni, nədir? Bu hədisdə nə var? Yəni, Şaban ayında əməllərin Allaha qaldırılması var. Yəni bilirsiniz ki, başqa bəzisə də gəlir ki, birinci və dördüncü gün. Və fikir verin, Peyğəmbər sallallahu əleyhi və səlləm həmən bu əməllərin Allaha qaldırıldığı zamanlarda həmişə oruçlu olmağa çalışır. Birinci və dördüncü günlərdə əməllər Allaha qaldırılır. Və bu haqda da hədis var. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm birinci və dördüncü günlər əməllər, yəni Allaha qaldırılır. Yəni bunlar həftəlik əməllərdir. Və istəyir, mən deyir, xoşlayıram ki, əməllərim Allaha qaldırıldığı zaman oruçlu olum. Və Şaban da illik
əməllərin Allaha qaldırıldığı bir aydır. Və ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm Şaban ayında daha çox oruç tutub. Əməllərin Allah Azizə və Cəlləyə qaldırıldığı zaman. Və həmçinin deyir, başqa bir hikmət də var. Şabanda oruç tutmağın başqa bir hikməti də var ki, bu da deyir, fərz namazından öncə qılınan sünnə namazların yeri kimidir. Yəni, fərzə başlamamışdan qabaq ne edirsən? Sünnət namazları qılırsan, düzdür? Bu sən ne edir? Fərzi qılmağa alışdırır sanki, yəni fərzdən qabaq sən ne edirsən? Nafilə qılırsan və Şaban da deyir, Şaban ayında tutan oruçlar da Ramazan ayının orucuna hazırlaşmaq kimidir. Bunun hikmətlərindən də biri budur ki, bəli, Ramazan fərzdir, Ramazan orucu. Şaban orucu nafilədir, sünnətdir. Yəni, ne deyir ki, məsəl üçün, zöhr namazında öncə, fərzindən öncə 4 rükət sünnət olduğu kimi. Yəni, buna bənzədilir. Burada hikmətlərindən biri də budur. Və 10-cu da, qardaşlar, çoxlu Quran oxumaq. Necə ki, deyir, sələflərdən biri deyir ki, Şaban ayı qurraların aydır, deyir. Quran oxuyanların aydır. Şaban ayı qurraların aydır. Yəni, Quran oxuyanlara, Şaban. Ramazan heç. Ramazan öz-özünə. Yəni, Şabandan artıq başlayırlar Quran oxumağa. Və həmçinin deyir, Amr ibn Qays, deyir, Şaban ayı girdikdə, öz dükanını deyir, öz işini, məhəlləsini deyir, bağlayıb, Quran oxumağa deyir, ayrılardı. Şaban ayından başlayardı buna. Və Əbu Bəkir əl-Bəlxi də deyir ki, Şəhru Rəcəbin Şəhru Zər. Rəcəb ayıdır, əkin ayıdır. Və Şəhru Şaban Şəhru Suqiyə Zər. Şaban ayı isə deyir, həmən əkinidir, sulamaq ayıdır. Və şəhru Ramazan, şəhru həsadi zərə. Ramazan ayı isə həmən o əkini artıq biçmək, bəhrəsini götürmək aidir. Rəcəbdə əkirsən, Şabanda suluyursan, Ramazanda biçirsən. Və ona görə deyir, sələflərdən gəlirdi ki, Rəcəbdə əkməyib, Şabanda sulamasan, Ramazanda necə biçəcəksən? Yəni, hazırlaşmaq lazımdır. Yəni. Və həmçinin deyir ki, məsələ şəhru rəcəbin kərrih. Rəcəb ayının misalı deyir, külək kimidir. Külək. Bərəkətli bir külək. Və məsələ şəbən məsələ qayım. Şaban ayının misalı deyir, bulut kimidir. Məsələ bulut kimidir. Və məsələ ramadan məsələ matar. Ramazanın deyir, məsələ yağış kimidir. Artıq bərəkət daha çox enir. Külək gəlir, sonra bulutlar gəlir, sonra bərəkətli bir yağış enir. Yəni, bunun məsələ bunun kimidir. وَمَنْ deyir ki, وَمَنْ لَمْ يَزْرَعْ وَيَغْرِسْ فِي رَجَبْ deyir ki, kim ki Rəcəb ayında əkməyib وَلَمْ يَسْقِ فِي شَعْبَان və Şabanda deyir sulamayıb فَكَيْفَ يُرُيدْ أَنْ يَحْصِدَ فِي رَمَضَان və deyir, necə, yəni, o Ramazanda necə deyir, yəni, məhsul əldə eləyə bilər ki. Və, yəni, bu da nə deməkdir, qardaşlar? Şübhəsiz ki, bunlar yəni hamısı yəni, təşviqlərdir, xeyir əməllərə təşviq etməkdir. Yəni, insan hazırlaşmalıdır Ramazana. Qabaqdır, Ramazana hazırlaşmalıdır. Yoxsa, məsəl üçün, Ramazanın birinci günü sən artıq Ramazana hazırlaşmağa başlasan, artıq sən bir çox şeylər itirəcəksən. Yəni, artıq Ramazan gəlib başlayıb, sən başlayırsan, plan qurursan və s. Bir də varsan, bir gün getdi, iki gün getdi, üç gün, dört gün, beş gün, ay yarı oldu. Ona görə yenə məsələn, yəni, çalışmalısan ki, Ramazana girmədən, Ramazandan əvvəl hazırlaşasan. Planlar bu qurasan, işlər bir yüngülləşdirəsən. Mütləq işlərdə bir yüngüllük eləmək lazımdır. Ki, yəni ki, daha çox yəni, Ramazanda ibadətlərə daha çox vaxt ayıra biləsən. Yəni. Uca Allahdan dərəm ki, qardaşlar, bizləri eşidib faydalardan etsin. Allah subhanahu wa ta'ala bizləri mübarək Ramazan ayına yetişdirsin və Ramazan ayını layiqli bir şəkildə, gözəl bir şəkildə orucunu tutub, qiyamlarını durmağa bizlərə müvəffəq eləsin. Allah subhanahu wa ta'ala bütün sevib və razı qaldığı xeyir əməllərə bizlərə müvəffəq eləsin. Allahumma amin. Və subhanəkə Allahumma hamdik. Əşhədu an la ilahə illə ənt. Əstəğfirükə və atubu ləyək.